də də tələbələrim. Bugünkü mövzumuz sizinlə oyunlar mövzusu olacaq. Bildiyimiz kimi oyunlara daxildir Sudokular, hitori'lər, Kakurolar və bir də ki, Sapior məsələləri daxildir. Birinci olaraq Sudokulardan başlayırıq. Sudoku sualları ilə siz crossword oynayarkən və ya telefonda qırasnı oynayarkən tanış olmuşusunuz. İndi isə bu tipli sualların işlənmə qaydasını öyrənəcəyik. Sudoku suallarında bizə e, simvollar verilir. Bu simvollar Birinci sualda kimi rəqəmlərlə ifadə oluna bilər. Məsələn 1 2 3 4 5. Hərflərlə ifadə oluna bilər. Məsələn A B C D E və s. və yaxud da ki müxtəlif fiqurlarla, başqa bir simvollarla ifadə oluna bilər. Deməli bizə birinci sualda 1 2 3 4 5 rəqəmləri verilibdi. Ümumiyyətlə Sudoku-da e, belədir, siz tanış olacaqsınız ə 5 simvoldan ibarət olan, 6 simvoldan ibarət olan, 7-lik, 8-lik sudokuqlarla tanış olacaqsınız. Əgər bizə 5 simvol verilirsə, bu o deməkdir ki, bizim cədvəlimiz 5x5 ölçüdədir. Yəni cədvəli 5 sətri və 5 sütunu var. Və ya 6 simvol verilirsə, bu zaman cədvəlimizin 6 sətri, 6 sütunu olmalıdır. Yəni 6-nın 6-ya ölçüdə cədvəlimiz olmalıdır. Birinci sualda bizə 5 simvol verdiyi üçün cədvəlimiz 5x5 beşi ölçüdədir. Əgər mənim 5 simvolum varsa, deməli hər sətirdə, hər sütunda bu 5 simvolu elə yerləşdirməliyəm ki, hər hansı bir sətirdə və sütunda təkrar simvol olmasın. Məsələn, birinci sətirdə, birinci sətirdə bizim 2 və 4 rəqəmlərimiz var. Deməli, birinci sətirdə 2 və 4 rəqəmlərini yazmışıqsa, Yerdə qalan bu 3 dənə, baxın, işarəliyirəm, 3 dənə nöqtəliyim xana var ki, bura 1 3 5 rəqəmlərinin yeridir. Yəni 1 3 5 rəqəmləri e, hər hansı bir qanun oxla həmin hissədə düzülmüş olacaq. Və oxta ki e, 4-cü sütunda demə 4 5 3 rəqəmləri var. 4 5 3 rəqəmləri varsa, demə qalan 2 boş xanaya, baxın, bu 2 boş xanaya 1-inçi rəqəmlər uyğun gəlməlidir. Biz deyirik ki, Sudoklarda Hər hansı bir sətirdə və sütunda hər hansı bir rəqəmlər təkrar olunmamalıdır. Əgər 5 dənə dama vardsa, eyniylə 5 dənə də simvol var. Hərəsini bir dənə suyuğun gəlir. Eyni qayda ilə deyirik ki, bölündüy bu qara xətlərlə hissələr ki var, həmin bu hissələrdə də təkrar rəqəm istifadə bilməz. Yəni hər bir rəqəmdən bir dəfə istifadə olunmalıdır. Məsələn, sol küncə baxın. Sol tərəfdə qara xəttlə ayrılmış hissəni işarələdim. Burada 2 və 4 rəqəmləri var. Demək, yerdə qalan 3 dənə boş xana var ki, 1, 3, 5 rəqəmlərinə uyğun gəlməlidir. Qısacası, hər 5-likdə, hər 6-lıqda, artıq bu Sudoku-nun ölçüsünə baxır. Hər bir simvoldan bir ədəd yerləşdirməliyik. İşləmə qaydası necədir? Birinci hansı variantlar ola bilməz, onları çıxırıq, sonra qalan ə, belə deyək, variantlardan işləməyə başlayırıq. Birinci baxıram sualın olduğu yerə. Sual işarəsi bizdə sonuncu sətirdə və ikinci sütundadır. Sonuncu sətirdə, sualın olduğu sətirdə 3 rəqəmi var. Deməli, sual işarəsi 3 ola bilməz. C variantını buna görə çıxırıq. Sualın olduğu sütunda 2 rəqəmi var. Deməli, sual işarəsi 2 də ola bilməz. Ona görə B variantını da çıxıram. Və sualın olduğu altılığa baxıram. Bağışlayın, beşliyə baxıram, çünki bu Ə birinci verilən sual 5x5 beşi ölçüdədir. Sualın olduğu 5-liyə baxıram. Burada yenə 2 ilə 3 üç olduğu üçün mən də bu variantları artıq çıxmışam. Yerdə qalır digər 1 4 5 olan hallarımız. Deməli sualın yaxınlığında harda ədəd çoxdursa həmin sıyə baxıram. Məsələn, 4-cü sütunda 4 5 3 ədədləri var, rəqəmləri var. 4 5 3 varsa 4-cü sütunda çatışmayan rəqəmlərin birinə içidir. Mən 4-ün aşağısına 1 yaza bilmərəm. 1 yazmağım yanlış olar. Çünki mənim ikinci sətirimdə 1 var artıq. Baxın, ikinci sətirdə 1 olduğu üçün eyni sətirə mən 1 gətirib yazmağım yanlış olar. Ona görə 1-i bura yaza bilmirəmsə, demə 4-cü sütunda 1-i aşağıya yazıram. Onda 4 5 3 1 yazandan sonra 4-ün aşağısındakı rəqəm üçün birdənə 2 qalır. Gətirib bura 2-ni yazırıq. Sualın olduğu sətirə yenidən baxıram. Sualın olduğu sətirdə 1 olduğu üçün, deməli sual xəyəli 1 də ola bilməz, qalır 4 və 5 rəqəmlərindən biri. Bir də ikinci sətirə baxırıq. İkinci sətirdə artıq bizim 4 dənə rəqəmimiz var. 1, 2, 3, 4 rəqəmləri var. Bir də nə olmayan 5 olduğu üçün, çin aşağısındakı bu xanaya 5-i yazırıq. Və sualın olduğu sütunda artıq 5 rəqəmi də olmuş oldu. Deməli sual xəyəli 5 də ola bilməz. Doğru cavabımız olur D variantı. Deməli, işləmə qaydası necə oldu? 1-ci variantlarda hansı rəqəmlər ola bilməz? Sətir, sütun və bölündüyü o hissələr üzrə, qarestlər üzrə həmin variantları çıxırsınız. Yerdə qalan variantlar ki var, onlar da ən yaxında olan çoxlu ədədlər içərisinə axtarırsınız. Başqa bir suala baxacağıq. 7-ci suala baxırıq. 7-ci sualda demənl sual işarəsini gəlib yerini tapıram. Aşağıda verilibdi. Sual işarəsinin deməli olduğu səkkizliyə baxırıq. Sual işarəsinin olduğu səkkizlikdə 1 5 6 rəqəmləri var. Deməli variantda 5-i çıxıram, 6-nı çıxıram, 1 olmadığı üçün 1-i artıq çıxa bilmirik. Sualın olduğu sutuna baxıram. Bu sutun 5-ci sutundur. 5-ci sutunda 5, 1 və 4 rəqəmləri olduğu üçün variantlara baxıram. Variantda olan bunlardan 5 rəqəmidir. Onda çıxırıq. Sualın olduğu bir də sətirə baxırıq. Sualın olduğu sətirdə 6, 8 və 5 rəqəmləri var. Bunların içərəsindən bir də 8-i çıxırıq. Qalır bizdə 2 və 3 olan variantlar. Yəni A və D variantı. Sualın ətrafında iki rəqəmdən çox olduğu üçün mən iki rəqəmi nəzliyib cavabı daha təsəlliləyə bilərəm. Yəni bütövlükdə bütün Sudoku-nu həll etmədən, yəni bütün cədvəli doldurmadan birbaşa sualı tapa bilərəm. Nə edə bilərik? Gəlin baxaq. İki rəqəmi bizim sonuncu sətirimizdə var. Əgər sonuncu sətirdə iki rəqəm varsa, sualın olduğu 8likdə iki rəqəmi bu x stadığım xanaların heç birində olmayacaq. Çünki axırıncı sətirdə 2 olduğu üçün bura mən x-ları, demək 2-ləri yaza bilmirəm. 1-in üzərindəki xanaya da 2 yaza bilməyəcəm, çünki sonuncu sütunda artıq bizim 2 rəqəmimiz var. Ona görə sonuncu sütunda 1-in üzərinə də 2 rəqəmli yaza bilmirəm. Gördüyük burada 5-in sağ tərəfi, 5-in sağına da eyni lechini yaza bilməyəcəm. Çünki mənim 7-ci sütunumda da 2 rəqəmimiz var. Deməli verilən 8-likdə, sualın olduğu 8-likdə 2 rəqəmini yazmaq üçün yeganə yer qalır, o da sual işarəsinin yeri. Yəni doğru cavabım 2 olur, D variantı. Keçirəyik başqa bir suala. Baxırıq 6-cı suala. 6-cı sualda sual işarəsinin yerini tapıram. Deməli sual işarəsinin olduğu altılıqda, baxın 6 dənə simvol verdiyi üçün 6nın 6 ölçüdədir. Deməli 6 6 hissələrə bölünür. Sual işarəsinin olduğu altılıqda 6 rəqəm var deyə D variantı çıxılır. Sual işarəsinin olduğu sütunda 5 rəqəmi var deyə 5 rəqəm də çıxılır. Sual işarəsinin olduğu sətirdə, yəni 4-cü sətirdə 5 və 8 var. Variantlarda 5i çıxmışam, amma 8 olmadığı üçün bizim 3 variantımız qalır. A, B və E variantları. Sualun ətrafında 3 rəqəmindən ümumiyyətlə çox yerlərdə rast gəlirəm. Yəni variantlarda qalan 3, 4, 7 rəqəmindən 3 rəqəmindən daha çox rast gəlirik. Sualın olduğu sütunu üzrə işləyəcəm. Baxın, bu 3-cü sütun. 3-cü sütunda 3-ü 5-in aşağısına yazmaq olmur. Çünki artıq mənim 2-ci sətirimdə solda 3 rəqəmi var. Gətirib mən 2-ci sətirdə hər hansı bir yerə 3 rəqəmi yaza bilmərəm. Vəqtd 6-nın sağına, yəni sualın üzərindəki xanaya da 3 rəqəmi yazmaq olmaz. Çünki mənim 3-cü sətirimdə də 3 rəqəmimiz var artıq. Gəlin sualın alt hissəsinə baxırıq. 6 rəqəmi ilə 5 rəqəminin arasındakı xana ki var. Baxın, bu xanaya da 3 rəqəmini yaza bilmirəm. Yəni 5-ci sətirdə də 3 rəqəmi olduğu üçün biz götürüb sualın aşağısında da 3 rəqəmli yaza bilmədik. Və sonuncu sətirdə də Sualdan aşağıdakı xanada yenə 3 rəqəmli yaza bilməyəcəm çünki sonuncu sətirdə də 3 rəqəmimiz var. Deməli, sualın olması üçün, yəni 3-cü sütunda heç bir yerə 3 rəqəmli yaza bilmirik, bircə qalır sual işarəsinin özü. Yəni sual işarəmiz deməli 3-üymiş. Yəni doğru cavabımız A variantıdır. Başqa bir suala baxırıq. 12-ci sualda Sual işarəsi bizə düz mərkəzdə verilib və bizə 7 e, simvol verilib. 7 simvol verilibsə, deməli bizim hər bir qara xətlərlə bölünmüş səhrimiz 7 ölçüdədir. Yəni 7 dənə damadan ibarətdir. Sual işarəsinə baxıram. Sual işarəsinin olduğu sütunda, yəni 4-cü sütunda 2 3 7 rəqəmləri var. Variantda bu 2 3 7-dən 7 olduğu üçün E variantı çıxılır. Sualın olduğu sətirdə 4 2 3 rəqəmləri var. 4 2 3-dən də 4 rəqəmi variantı olduğu üçün bu da çıxılır. Qalır 1 5 6 rəqəmi. Son ətrafında ən yaxınında bir rəqəmindən daha çoxdur. Sualın bir sağ yuxarı küncündə var, bir də sol aşağı küncündə. Ona görə mən bir rəqəmi ilə başlayıb işləyəcəm. Bir rəqəmi ilə başlasam, sualın olduğu sətirə baxıram, yəni 4-cü sətirə. 4-cü sətirdə baxın bu sağda Bu işarələdiyim isərlərin heç birinə 1 bir yaza bilmirəm. Çünki sualın sağındakı bu 7likçi var. Baxın, işarə elədiyim 7likdə artıq bir rəqəmi verilibdi. Bu 7likdə bir rəqəmi verildiyi üçün birin olduğu 7liyə mən daha bir dənə bir rəqəmi yaza bilmirəm. Yəni eyni rəqəmdən 2 dənə olar. Ona görə sualdan sağdakı qola, sağ tərəfdə 2 dənə boş xanın heç birinə 1 bir yaza bilirik. Sualın deməli olduğu sətirdə sol tərəfdə bir dənə dama qalır 4-ün sağa. Bura da mən bir rəqəmni yaza bilməyəcəm. Səbəb ondan ibarətdir ki, sualın sol tərəfindəki 7-likdə də, baxın bu işarələdiyim 7-likdə də artıq bir rəqəmi var. Ona görə 1 yazsam 2 dənə 1 rəqəmi olmuş olar. Ona görə 4-ün sağındakı damaya da 1 yaza bilmirəm. Demə 4-cü sətirdə bir rəqəminin yeri olur sualın elə özü. Yəni sualın özü bağışlayın 3 yazdım. Son özü olacaq bizdə 1 rəqəmi. Yəni doğru cavabımız A variantı olacaq. İndi isə gəlirik 16-dan 21-ə qədər olan sualların izahına. Deməli, şərhdə bizə deyir ki, 16-21 saylı suallarda xanalara 1, 2, 3, 4 ədədlərini elə yerləşdirin ki, kiçikdir və böyükdür işarələrinin tələblərinə riayət etməklə həmin ədədlər heç bir sətirdə və heç bir sütunda təkrarlanmasın. Eyni ilə baxın, qayda Sudokudakı kimidir. Bizə 1, 2, 3, 4 rəqəmləri verilir. Bu rəqəmləri o qaydada verilən cədvələ yerləşdirməlik ki, hər hansı bir sətirdə və hər hansı bir sütunda hər hansı bir rəqəm təkrar olunmasın. Məsələn, birinci sətirdə 1 bir rəqəmi yazmışamsa, həmin sətirə bir daha 1 rəqəmi yaza bilmərəm. Qalan 3 dənə boş xana 2, 3, 4 rəqəmlərinin yeri olacaq və bir də əlavə olaraq kiçikdir, böyükdür şəkillərinin qaydasını gözləməliyik. Yəni bu şərtlərə riayət etməliyik. Əncəllə onu deyim ki, ən yaxşı hal 1, 2, 3, 4 rəqəmlərinin ardıcıl düzülməsidir. Yəni ardıcıl düzüləndə biz deyirik ki, 2 1-dən böyükdür, 3 2-dən böyükdür, 4 də 3-dən böyükdür. Bu halda 3 dənə eyni deməli işarəmiz kiçikdir işarəsi ardıcıl düzülmüş olacaq. Və yaxud da ki, tərsində də ola bilər. 3 dənə böyükdür işarəsi ardıcıl şəkildə düzülə bilər. Bu zaman da ədədlərimiz 4 3 2 1 ardıcılının düzülmüş olur. Əlverişli hal ilk olaraq bunu görməyimizdir. Amma bütün suallarda bu hal verilmir. Yəni bütün suallarda 1 2 3 4 rəqəmi hansısa bir hissədə ardıcıl düzülməyə bilər. Məntiqlə 1 2 3 4 rəqəmləri ardıcıl düzüləndə bizim 3 dənə kiçikdir işarəmiz və yaxud 3 dənə böyükdür işarəmiz qatar əmələ gətirir. Məsələn 16-cı sualda aşağı hissəyə baxsaq kiçikdir, kiçikdir və kiçikdir işarələri əyri formada qatar əməliyyəyə gətirib. Bu o deməkdir ki, demə sağdakı ədəm 4'dür. 4-dən sonrakı 3'dür, 3-dən sonrakı 2-dir, 2-dən sonrakı da 1-dir. Həqiqətən də, də baxsaq 4 3-dən böyükdür, 3 2-dən böyükdür, 2 də 1-dən böyükdür qayda ödənilir. Buradan baxsaq deməli sonuncu sətirdə 2 3 4 rəqəmlərimiz var. Nə çatmır bir rəqəmi. Deməli b-imiz də 1 imiş. Və vaxt a-na axtarıram. Deməli 3-ün üzərində a-dır. 3-dən böyük ədədli deməli a. Baxın, çünki 3-ün yuxarısındakı işarə böyükdür işarəsidir. Deməli yuxarıdakı ədəd 3-dən böyüksə olmalıdır 4. Çünki 3-dən böyük bir dənə ədədimiz var, o da 4 əyətdir. Deməli a-nın 4, b-nin 1 olduğunu tapdıq. Toplayanda alınır 5. Doğru cavabınız 5 olar. İşləyərkən birinci nə etməliyik? Bir, üç nömrədə 1234 və yaxud 4321 ardıcılını tapmalıyıq. Əgər bu verilən sualda bu ardıcılıq varsa Və e, ilk növbədə başlayırsınız A-nı, B-ni, e, yəni tapmağa. Bütün cədvəli doldurmağa fikirləşmirsiz. İlk növbədə hədəf olaraq A-nı, B-ni tapmağa çalışın. Yəni burada biz çox iş görmədik. 1, 2, 3, 4-ün ardıcıl şəkildə olduğunu tapdım. Ondan sonra B-ni müəyyən etdim və A-nı. Bütün cədvəli doldurub vaxt itirməyə ehtiyac qalmadı. Bir də ki, 1, 2, 3, 4 ədədi ardıcıl şəkildə düzülməyə bilər. Bu zaman biz nəyə bilərik? İkinci əsas hal ondan ibarətdir ki, 1 və 4 ədədlərini, 1 və 4 rəqəmlərini ilk növbədə tapmalıyıq. Yəni 1 rəqəmi ən kiçik rəqəmdir və eyniylə 4 rəqəmi də ən böyük rəqəm olduğu üçün kiçik və böyüyü tapmaq daha rahat olur. Amma 2 və 3 rəqəmlərini tapmaqsa nisbətən çəlisdir. Çünki onlar ortalıq rəqəmlərdir. Yəni nədənsə kiçik, nədənsə böyük rəqəmlərdir. Onları tapmaq nisbətən çətindir. Amma ilk növbədə 1-i və 4-ü tapsaz sualı daha tez həll edə bilərsiniz. Gəli baxırıq 19-cu suala. 19-cu sualda ikinci sətirə baxsam, ikinci sətirdə sağda 3-cü verilən nöqtə qoyduğum e, damağı var. Bu damak, damadakı ədəd sağdakından da kiçikdir, baxın. Sağdan da kiçikdir şərəsi göstərir. Soldakı ədədlər isə bundan böyükdür. Deməli bu nöqtə qoyduğum ədəd elə bir ədəddir ki, soldakılardan da kiçikdir, sağdakından da kiçikdir. Bütün ədədlərdən kiçikdir, yəni qısacası, bütün ədədlərdən kiçik hansı ola bilər? Bir rəqəm olmalıdır. Deməli, ikinci sətirdəki üçüncü damadakı ədəd bir rəqəmdir. Biz demək dedik ki, 1-nı 4-ü tapmaq daha rahatdır. Mən ikinci sətirdə 1-i müəyyən elədimsə, bir də 4-ü axtarmalıyam. Mən əgər 4-ü A-nın yerinə yazmaq istəsəm, Onda A-nın solunda olan ədəd, baxın nöqtə qoyduğum ədəd A-dan böyükdür. 4-dən böyük ədədim olmadığı üçün A-ya mən 4 deyə bilmirəm. Əgər mən 4-ü gətirib buraya yazsam, baxın birinci dama yazsam, onda altdakı ədədçi var, bu 4-dən böyük olmalı idi. Bizim də 4-dən böyük ədədimiz olmadığı üçün deməli 4-ün yeri birinci xanada deyil. Onda 4 üçün qalır bizdə ikinci sətirdə yalnız sonuncu damağımız, yəni birin sağı. Deməli, ikinci sətirdə 1-dən 4-ü tapdımsa, qalır 2-nə 3. A soldakı ədəddən kiçik olduğu üçün A 2-dir, soldakı isə 3-dür. Deməli, ikinci sətirdəki ədədləri müəyyən elədik. A-nı tapandan sonra mənə B-ni tapmaq lazımdır. B isə bizim 3-cü sütunumuzda yerləşir. 3-cü sütunda 1-i tapmışam. Növbəti tapmalı olduğum ədəd 4-ətdir. 4-ü mən yuxarıdakı 1-ci xanaya yaza bilməyəcəm. Çünki əgər 4-ü mən bura yazsam, 4-ün solunda verilən ədəd 4-dən böyük olmalıdır. Və 4-dən böyük də ədədim olmadığı üçün 4-ün yeri 1-ci dama deyil. 4-ü gətirib mən 1-in aşağısına da yaza bilmirəm, çünki B də bu 4-dən böyükdür, 4-dən böyük ədədim də olmadığı üçün bura da yazmaq olmaz. Demə 4 üçün də yeganə yer qalır, o da B-nin yeri. Yəni B-mizdə 4-ü imiş. Müəyyən elədik ki, A-mız 2-dir, B-miz 4-dür, toplayanda alınır 6. Yəni doğru cavabımız D variantı olmalı idi. Deməli, növbəti sualımız 21-ə 21-ci suala baxacağıq. 21-ci sual da eynilə bu tipli suallara aidddir. Sadəcə bir əsas fərqi var ki, burada verilən cədvəldə bizə bütün kiçikdir, böyükdür işarələri, şərti işarələrimiz verilmiyibdi. Amma bizə hansı işarələr ki verilib, biz onlarla sualımızı həll edə bilərik. Mən də bayaqlar dedim ki, ən əlverişli hal 3 dənə eyni işarənin ardıcıl olmasıdır. Və 3 dənə eyni işarə ardıcıl olanda deməli ədədlər ardıcıl düzülüb. Yəni 4 3 2 1 ardıcıl düzülmüşdür. 21-ci sualda da burada diqqətlə baxsaz, 3 dənə eyni işarəmiz <<< işarəsi qatar şəklində düzülmüşdür. Deməli burada 4 3 2 1 ədədləri ardıcıl olacaq. İkinci sətirdə 2 3 4 ədədlərini tapdıq. Demək, ikinci sətirdə çatışmayan ədədin 1 olduğu üçün birinci xanaya da gətirib 1 yazıram. İkinci sütuna baxırıq. İkinci sütunda 1-lə 2 varımızdır. Çatışmayan ədədlər 3-nə 4-dür. A aşağıdakı ədədlərdən böyük olduğu üçün A-ya 4 yazıram, aşağıda olan ədədə isə 3 yazıram. Soncu sətirə baxıram. Soncu, yəni 4-cü sətirdə 3 üçü yazmışam. 3-ün sağındakı ədəd 3-dən böyük olduğu üçün deməli bu 4-dür. 3-nə 4-ü tapdıqsa soncu sətirdə 1-nə 2 qalır. 1 biri mən birinci xanaya yaza bilməyəcəm. Səbəb ondan ibarətdir ki, birinci sütunda artıq 1imiz var. Deməli, 1 biri birinci xanaya yaza bilmirəmsə, birinci xanaya 2 rəqəmi uyğun gəlir, 1 isə B-yə uyğun gəlir. Yəni B-nin də 1 olduğunu müəyyən elədik. Və növbəti C-ni tapmaq üçün birinci sütuna baxıram. Birinci sütunda 1-dən 2 rəqəmlərini tapmışam. 3-dən 4 rəqəmi qalır. Mən gətirib 4 rəqəmini A hərfinin soluna yaza bilməyəcəm. Çünki 3-cü sətirdə artıq 4 rəqəmimiz var. Ona görə A-nın solundakı rəqəm 3-dür və C-mizsə nəymiş? 4-üymiş. Gətirib bunları tapmandan sonra yerinə yazanda A-mız 4, B-yimiz 1, C-mizdə 4. Toplayanda alınır 9. Yəni doğru cavabımız A variantı olacaq. Keçinəliyirik hitori məsələlərinin izahına. İtoridə, e, belə deyək, bizdən nə tələb olunur? Şərti oxuyacam. Bəzi xanaları elə rəngləyin ki, hər bir sətir və hər bir sütun üzrə rənglənməmiş xanalardakı hərflər təkrar olunmasın. Rənglənmiş xanaların ortaq tərəfi ola bilməz. Rənglənməmiş xanaların hər birindən digərinə yalnız rənglənməmiş xanalardan sətir və ya sütun üzrə keçməklə çatmaq olar. Deməli, işlənmə qaydasının əslində bütün izahı verilən bu mətndə verilibdi. Sadəcə mən bunlara aydınlıq gətirəcəm. Bizdən nə tələb olunur? Bizə deyir ki, hitorlərdə bəzi sətirlərdə, sütunlarda hər hansı bir hərflərdən və ya simvollardan təkrar şəkildə verilibdi. Bu təkrar hərfləri və ya simvolları, rəqəmləri elə rəqləməlisiz ki, heç bir sətirdə və heç bir sütunda hər hansı bir simvoldan təkrarlanmasın. Yəni eynisini görməməliyik. Məsələn, 1-ci sətirdə baxıram, 2 dənə D hərfi var. Baxın, 1-ci və sonuncu hərflərimiz D idi. Biz bu D-lərdən eləsini rəngləməliyik ki, hər hansı bir sətirdə sütunda D hərfi təkrarlanmasın. Well, 4-cü sütunda 2 dənə B hərfi var. Bu B-lərdən konkret biri rənglənməlidir ki, 4-cü sütunda B hərfləri təkrarlanmasın. Amma qaydalar necədir? Hansı qaydalar əsasən rənglənməni aparmalıyıq? 1-ci qayda odur ki, bizə deyir ki, yanaşı rənglənmə olmaz. Baxın, ikinci cümləni isə bu şəkildə çatdırıram. Yanaşı rənglənmə qətiyən eləyə bilmərik. İkinci cümlənin baxın bu izahıdır. Qətiyən yanaşı rənglənmə eləmək olmaz. Məsələn, mən gəlin burdan bəyni rəngləyim, burdan da dəyni rəngləyim. 2 dənə hərfi yanaşı rənglənmiş oldu. Yəni bir-birinə bir dənə tərəfi toxunan vəziyyətdə yanaşı rənglənmiş olur. Bu hal yol verilməz. Yəni bunu eləyə bilmərik. Və vaxt gəlirəm burdan bəyni rənglədim, aşağısında da yəni rənglədim. İki hərf yanaşı rənglənmiş oldu. Yəni bu halda yol verilməzdi. Amma çarpaz şəkildə rənglənmə mümkündür. Yəni bu e, var. Məsələn, burdan gəlin yeni rəkləyin, burdan da digər yeni rəkləyin, çarpaz şəkildə rənglənmə mümkündür. Yəni bu yanlış sayılmır. Amma qətiyən yanaşı şəkildə rənglənmək deyə bilməsiniz. Əgər bu qayda aydındısa, ikinci qaydaya keçirik. İkinci qaydanı orada mətnin e, mətnində verilən üçüncü cümlədir. Sizə bu şəkildə çatdıracam ki, mühasirəyə almaq olmaz. Hər hansı bir hərfi və ya simvolu mühasirəyə almaq olmaz. Mühasirə nə deməkdir? Mühasirə hər bir tərəfini qapatmaq deməkdir. Məsələn, gəlirəm burada. 1-ci sualda, tutaq ki, C hərfinin rənglədim, D hərfinin rənglədim, E hərfinin rənglədim, A hərfinin bütün tərəfləri qapanmış oldu. Yəni A hərfinin tərəflərindən heç biri açıq deyil. Yəni bu şəkildə rəngləmə mühasirədir. Aydındır? Yəni bu şəkildə rəngləmək mümkün deyil. Bu yol verilməzdir. Və ya xod Gəlirəm burada yuxarıda B-ni rənglədim, C-ni rənglədim, A-nı rənglədim və aşağıdakı A-nı rənglədim. B hərfinin bütün tərəfləri qapanmış oldu. Yəni B hərfi mühasirəyə alınmış oldu. Bu halda qətiyən yol verilməz, yəni mühasirə almaq olmaz. Bu da bizim ikinci əsas qaydamızdır. Üçüncü qayda deyəcəyəm ki, bu yanaşı rənglənmənin xüsusi halıdır. Yəni e, şifai şəkildə, yəni belə bilsəsiz daha yaxşıdır ki, avtomatik həll eləməyə. Tutaq ki, 3 dənə eyni hərf və ya eyni simvol yanaşı verilir. Məsələn, a a a yanaşı verilibdi. Bu zaman biz deyirdik ki, hər hansı bir sətrdə, hər hansı bir sütunda təkrar hərf və ya simvol varsa, onlar elə bir şəkildə rənglənməlidir ki, təkrarlama olmasın. Bizdə üç dərəcəsin yanaşı vermişiksə, bu zaman bu üçündən demək ikisini rəngləməli də ki, təkrar halı olmasın. Əgər mən ortadakını rəngləsəm, məcburam e, sayı 1-ə endirmək üçün qıraqdakılardan hansınısa rəngləyim. Əgər ortadakını sağdakını rəngləsəm, baxın bu zaman yanaşı rənglənmə olacaq. Yanaşı rənglənmə halda demişik ki, yol verilməzdi. Və ya sağdakını tutaqcül rəngləmədim. Əksinə götürdüm soldakını rənglədim. Yenə 2 dənə A hərfi yanaşı rənglənmiş olur. Yəni bu halda yol verilməzdi. Buna görə biz nə ortadakını, nə də soldakı şəkildə, yəni iki halı rəngləmirik. Biz bunu başqa bir formada ifadə eləyəcək. Baxın, 3 dənə A hərfi yanaşı verilibdi. Bu zaman birinci A-nı, sonuncu A-nı rəngləyirsiz. Və yaxud cədvəldə bu şəkildə verilir. Məsələn, sütun üzrə verilir, sətir üzrə verilmir. Tutaq ki, B B, P hərfləri yanaşı verilibdi. 3 dənə eyni hərf yanaşı verilibdi. Bu zaman ortaya 2 qalır, qıraqdakıları rəngləyirik. Yəni bu qaydaya riayət edirik. Deməli qaydalarımız 3 qaydadır. Yəni bundan artıq qayda yoxdur. Bir də əsas diqqət eləməli olduğunuz nədir? Ə cədvəldə işləyərkən burada istənilən bir yerdən başlaya bilərsiz. Məcbur deyilsiniz ki, ilk sətirdən başlayasınız və ya hansı sütundan başlayasınız. Hardan daha dəqiq işləyə bilirsənsə, həmin hissədən başlayın. Qarasını götürüb nə isə həlləməyə çalışmayın. Bir də ki, burada işləyərkən elə bir hərfdən başlayıb rəhləməlisiniz ki, həmin hərfi siləndə, yəni rəhləyəndə, həm sətirdə həmin hərfdən azalmış olsun, həm də sütunda azalmış olsun. Məsələn, birinci sətirdə 2 dənə d hərfi var. Baxın, birinci sətirə baxıram. 2 dənə d hərfi var. Bu d hərflərlə eləsin rəqləməliyəm ki, həm birinci sətirdə d-lərin sayı azalsın, həm də bu d-lərin hansınsa olduğu sütunda d-lərin sayı azalmış olsun. Yəni təkrarlama olmasın. Əgər mən ikinci d-ni rəqləsəm, bu zaman birinci sətirdə d-lərin sayı 1-ə düşmüş olacaq və sonuncu sütunda da 3 dənə d hərfimiz var. Bu dəylərdən birini rəngləyəndə 2 dənəsi qalmış olur. Yəni azalma baş verir. Və diqqət eləsiz görərsiz ki, sonuncu sütunda dəylərin birini rəngləyəndə daha 2 də qalır. Yəni bu dəylərdən də biri rənglənməlidir. Əgər bu dəylərdən aşağıdakını rəngləsəm, həm sonuncu sütunda dəylərin sayı birdən olacaq, həm də sonuncu sətirdə 2 d var idi, dəylərin sayı birdən olur. Eyni ilə gəlirəm 4-cü sütunda 2 dənə B hərfi var. Bu B-lərdən yuxarıdakını əgər rəngləsəm, yanaşı rənglənmə olur. Bizə demişik ki, yanaşı rənglənmə halı doğru deyil. Ona görə mən yuxarıdakı B-ni yox, aşağıdakı B-ni rəngləməliyəm. Və yaxud gəl baxırıq burada 1-ci sütuna. 1-ci sütunda 2 dənə Y hərfi var. Bu Y hərflərindən hansını rəngləyə bilərəm? Mən bunu ilk baxışda deməyim doğru olmaz. Çünki bu Y hərflərindən heç birinin olduğu sətirdə başqa Y hərfi yoxdur. Ona görə ilk baxışda mən götürüb burada hansınısa seçməyim yanlışdır. Amma gəlib burada C hərflərinin hansını rəngləyəcəyimi müəyyən eləyəndən sonra buna qərar verə bilərəm. Əgər baxın 3-cü sətirdə 2-nci hərfi yanaşı verilib. Bu C-lərdən sağdakını rəngləsəm, mənim 2-ci sütunumda 2 dənə D hərfi var. Bu dələrlərdən heç birini rəngləməyəcəm. Rəngləyə bilməyəcəm. Çünki hansını rəngləsəm bu C ilə yanaşı rənglənmə baş verir. Yuxarıdakını rəngləsəm C də yanaşıdır və artıq yuxarıdakı yox. Aşağıdakını rəngləsəm C D hərfi yanaşı rənglənmiş olur. Ona görə sağdakı C-ni rəngləməyim doğru olmaz. Buna görə sağdakı yox, soldakı C-ni rəngləyirik. Soldakı C-ni rəngləyəndən sonra birinci sutuna qaydıram. Yenə birinci sutunda 2 dənə E hərfiniz var idi. Bu E hərflərindən yuxarıdakını rəkləsəm C yəni yenə aşırı rənglənmiş olacaq. Ona görə aşağıdakı yeni rəngləyirik. İndi gəlík ikinci sütundakı D hərflərinə baxırıq. İkinci sütunda bizim 2 dənə D hərfiniz var. Baq dediyimiz kimi bu D hərflərlən əgər aşağıdakını rəngləsəm, verilən baxın küncdəki A hərfi hər tərəfdən mühasirə almış olacaq. Ona görə biz aşağıdakı D-ni rənglənməməliyik. Yanlış olduğu üçün yuxarıdakı D-ni rəngləyirik. Bu da belə. Və nəhayət baxırıq burada yoxlama aparırıq sətir üzrə. D E A B təkrar heç bir hərf yoxdur. 2-ci sətirdə E C A təkrar heç bir hərf yoxdur. 3-cü sətirdə C B A D təkrar heçnə yoxdur. 4-cü sətirdə A D E C B təkrar heçnə yoxdur və 5-ci sətirdə A B dir, təkrar heçnə yoxdur. Bunları yoxlamalıyıq ki, hər hansı bir hərfdən təkrar qalmasın. Və eyniylə sütun üzrə baxırıq. D E A təkrar heçnə yoxdur. ACDA e, təkrar heç nə yoxdur. 3-cü sütuna baxanda isə görəcəksiniz ACBEB. B, e, b. b hərfi ilə 2 dənə verilib. Amma mən bu B hərflərindən hansını rəngləsəm, heç bir hərfə maneçilik yaratmadığı üçün, yəni heç bir problem yaranmır. Ona görə mən B hərflərindən hansını rəngləyəcəyimi bilmirəm. Hər ikisini rəngləmək olar, amma ikisindən biri rənglənməli idi. Bunu bilmədiyim üçün heç birini rəngləmirəm, amma yaddımda saxlayıram ki, B hərflərindən biri rənglənməli idi. Bizə deyir ki, soldan birinci sütunda rəngləncəy halalardakı hərfləri seçin. Əslində biz bunu bayaqdan tapmışıq. Bu bizdə C və E hərfləridir. Çünki birinci sütunda rənglədiyimiz hərflər C və E hərfləridir. Yəni doğru cavabımız A variantı çıxır. Yəni biz bunu bayaqdan tapmışdıq. Sadəcə mən sizə sualın, yəni hitornin işlənmə qaydasını izah etmək üçün geniş şəkildə izahını verdim. Gəlík ikinci suala. Burada isə biraz qısa həllə baxacağıq. İkinci sualda bizə deyir ki, soldan birinci sütunda rənglənəcək xanalardakı hərfləri seçin. Yəni birinci sütun deyirsə, baxın bu işarələdiyim sütundan söhbət gedir. Bu sütunda rənglənəcək xanalardakı hərfləri istəyir bizdən. Birinci sütunda baxıram ki, heç bir hərfim təkrarlanmır. A, E, C, D, B. Bu hərflərdən heç biri təkrarlanmır. Amma bununla kifayətlənmirəm. Sətir üzrə baxıram. Birinci sətirdə 2 dənə A hərfi var, amma bu hərflərdən birinci yox, ikinciyi rəqləməliyəm ki, Həm birinci sətirdə A hərflərinin sayı azalsın, həm də 4-cü sütunda başqa bir A hərfi də var, sayı 1-ə düşmüş olsun. Ona görə birinci yox, ikinci A hərfi rənglənmiş oldu. İkinci sətirə baxırıq. İkinci sətirdə E, D, A, C, D hərfləri var. Burada E hərfi rənglənməyəcək, çünki mənə birinci sütun lazımdır. Bu E hərflərindənə, E hərfi rənglənməyəcək, çünki E hərfi təkrarlanmır. Amma D hərflərindən biri rənglənməlidir. Bu isə mənə maraqlı deyil. Bunu qoyuram bir kənara. 3-cü sətirə baxıram. 3-cü sətirdə D, D, C, A, E. C hərfləri təkrarlanır. Əgər bu C-lərdən sağdakını rəngləsəm, həm 3-cü sətirdə C-lərin sayı 1-ə düşmüş olar, həm də 3-cü sütunda C-lərin sayı 1-ə düşmüş olar. Deməli, soldakı yox, sağdakı C hərfi rənglənməlidir. 4-cü sətirdə 2 dənə D hərfi var. Deməli, bu D hərflərindən biri rənglənməlidir. Amma biz diqqətlə yanazsaq görərik ki, bizim 2-ci sütunumuzda 3 dənə D hərfi var bayaqçı dediyim qayda 3ü 1 düz xətt üzərində yanaşı şəkildə veriləndə 1-ci ilə 3-cü rənglənməlidir. Onda yenə 1-ci sütundakı D rənglənməyəcək, onun sağındakı rənglənir. Və sonuncu sətirə baxıram. B A E D D. B hərfi mənə lazım olan hərfdir. B hərfindən də yalnız bir dənə olduğu üçün deməli B də rənglənmir. Qısacası 1-ci sütunda heç bir hərf rənglənmədiyi üçün doğru cavabım olur C variantı. Yəni sualla axıra qədər işləmirəm. Amma bizə şərt olaraq 6-cı sualda ki, belə bir şərt versə, hitori də neçə xana rənglənmiş olar? Biz məcburuq ki, sualı axıra qədər işləyək və bütün rənglənən xanaların sayını tapıb cavabda qeyd eləyək. Buna görə sualı qısa şəkildə yox, bütün e, belə deyək, tamamilə həllləmək lazım olacaq. 6 tipli suallarda. Növbəti keçirik Kakuro e, suallarının izahına. Kakurolarda nə deyilir? Sütuvəyə sətir üzrə Ardıcıl ağ rəngli xanalardan əmələ gələn blokda yazılmalı ədədlərin cəmi həmin blokun ə, əvvəlki üçbucağın b dedik, blokun solunda və yuxarısında ona birləşən üzərində qeyd olunubdu. Yəni bu üçbucağın üzərində qeyd olunubdu. Blokdakı ədədlər bir rəqəmlidirlər, təkrar olunmurlar və onlar arasında sıfır yoxdur. Sual işarəsinin yerinə yazılmalı ədədi tapın. Bunu tapmaq bizdən tələb olunur. İndi isə belə deyək, mətni oxudum. İndi isə sizə geniş şəkildə izahını verəcəyəm ki, burada bizdən nə tələb olunur. İzahı sizə birinci sualın üzərində izahını verəcəm. Ümumiyyətlə nə deyir kakurolarda? Deməli, kakuro suallarında bizə cədvəl verilir. Bu cədvəlin qıraqlarında, yəni kənarlarında bizə müəyyən bir böy ədədlər verilib. Bu ədədlər onun qarısındakı 3 ağ xananın içərisində olacaq rəqəmlərin cəmidir. Yəni, məsələn, 22 yazılıbsa, 22-nin qarşısında 3 xanada elə ədədlər yazılmalıdır ki, onların cəmi 22-dir. Və ya 23 yazılıbsa, 23-ün qarşısına elə 3 ədəd yazılmalıdır ki, onların cəmi 23-ə bərabər olsun. Bu yazılan 3-üç xanalara, yəni üç ardıcıl ağ damaya biz blok deyirik. Yəni bloklar bunlar adlanır. Yəni 22-nin bloku, 22-nin qarşısında olan, baxın nöqtələdiyim, üç ağ damadır. Və ya 11-in əmlə gətirdiyi blok 11-in qarşısında olan, baxın sütun üzrə baxıram, 3 ağdama toplayanda 11 verir. Yəni 11-in qarısındakı blokdakı ədədlərin cəmi 11-ə bərabərdir. Demə biz bu ədədləri necə götürürük? Bizə bir rəqəmli ədədlər lazımdır və sıfır lazım deyil. Yəni Deməli bu ağ xanalara dolduracağımız ədədlər ki var, bunlar 1-dən 9-a qədər, yəni 9-u da daxil olmalı ə, olan ədədlərimizdir. 1-dən 9-a qədər verilən ədədlərdən elə yerləşdirməliyik ki, verilən bloklardakı ədədlərin cəmi 22-yə, 11-ə, 23-ə, 20-yə, 10-a bərabər olsun. Biz 0 istifadə bilmərik və ya uçı rəqəmli ədədlərdən istifadə edə bilmərik. Və bir də ki, blok daxilində hər hansı bir rəqəmdən təkrar istifadə edə bilmərik. Məsələn 22 2-nə 6 götürüb bir də ki e, b deyim 10 yaza bilmərəm. Nəyə görə? 6-dan 2 dəfə istifadə elə bilmərəm, çünki hər hansı bir blokda təkrar rəqəm istifadə etməy olmaz. 2 dənə 6 yazmağım yanlışdı və 10 da yazmağım yanlışdı, çünki 10 iki rəqəmdən ədəddir. Və yaxud başqa bir hal yazıram. Tutaq ki, ədədin birini götürmüsüz 9, birini götürmüsüz e, tutaq ki, e, b deyək 9, digərində olsun 4. Çidənə 9 ədədindən istifadə eləməyim yanlışdır. Hər hansı bir blokda təkrar rəqəmlər istifadə olunmamalıdır. Amma ki mən 9 rəqəmini burada istifadə eləmişəmsə, gətirib mən A-nın yerində məsələn 9 istifadə eləyə bilərəm. Şərt olaraq deyirəm. Çünki 9 2 dəfə yazdığım bu 9-ların heç biri eyni bloka daxil deyil. Yəni yuxarıda yazdığım 9 123-ün blokuna daxildir, bir də 22-nin blokuna daxildir. Amma aşağıda yazdığım 9sa Deməli 1 onun blokuna daxildir. Birdə ki x ədədinin blokuna daxildir. Ona görə eyni blokda olmadıqları üçün deyirik ki, e, yəni 2 dənə eyni rəqəmdən istifadə oluna bilər, amma fərqli bloklar daxilində. Deməli, e, işləmə qaydası nədir? Əsasən burada bəzi ədədlər var ki, onların cəmini əzvl şəklində bilməlisiniz. Ümumiyyətlə biz bilirik ki, hər bir blokda bütün istifadə edəcəyimiz rəqəmlər fərqlidir. Onda 3 fərqli rəqəmin cəmi bizə qrafdakı, yəni kənardakı ədədi verməlidir. Əgər 24 ədədi verilibsə, blokun kənarında. Bu o demək ki, 24 ancaq 9, 8, 7-nin cəmidir. Başqa halı yazsaz, təkrar rəqəmlərdən istifadə etmiş olacaqsınız. Bu da yol verilməsaldır. Və yaqıd 23 rəqəmi verilsə, 23 üçündə bir hal var, 9, 8, 6-nın cəmidir. Və yaqıd da 7 rəqəmi verilsə, 7 rəqəmi də ancaq 4, 2, 1-in cəmidir. Bundan başqa bir hal yoxdur. Başqa hallarda isə ya iç rəqəmləri rəqəmlərdən istifadə edəcəksiniz, ədədlərdən ya təkrar ədədlərdən istifadə edəcəksiniz ya da 0-dan istifadə edəcəksiniz. Bu hallarda olmaz. Deməli bizə verilən BDK krono doldurmaq üçün burada bir ən böyük ədəddən başlamalıyam, bir də ən kiçik ədəddən başlamalıyam. Ən böyük ədədim 23-dür ən kiçiy ədədimsə 10-dur. Nəyə görə bu qaydaya başlayırıq? Çünki böyük ədəd üçün də hallar azdır, kiçik ədəd üçün də hal azdır. Amma 22-dir, 20-dir, 11 11 üçün, yəni yazacağımız cəmllər, müxtəlif cəmllərimiz var. Ona görə yollar çox olduğu üçün bunlar üzərində yox, bir ən böyük, bir də ən kiçik ədədlərə baxırıq. 23 dedik ki, 9 8 6-nın cəmidir. Amma 10 ədədi üçün 4 hal var. 10 ədədi birincisi 7 2 1-in cəmidir. 10 ədədi, ikincisi 6 3 1-in cəmidir. 10 ədədi, üçüncüsü 5 4 1-in cəmidir. 10 ədədi, dördüncüsü 5 3 2-nin cəmidir. İndi 23-ün biz dedik ki, bir hal var, 9 8 6 halı var. Demək 23-ün bir hal 9 8 6 varsa, mən baxıram 23-ün təşkil etdiyi ədədlərlə onun təşkil etdiyi ədədlərdən biri kəsişir. Yəni 23-ün toplananlarından biri eyni zamanda onun içərisində də var. Onun içərisində 4 hal yazmışam. Bu 4 haldan içərisində 9 olan ədəd yoxdur. 23-ün 8-i olan hal yoxdur, amma 23-ün 6-sı ki var. Onun 6 3 1 cəmində mümkündür. Yəni demək 23-lə 10 ədədinin, yəni toplananlarından biri 6-dır. Və bu da ortaq ədəd olduğu üçün ikisinin kəsişməsinə gətirən baxın düz bu hissəyə 6-nı yazıram. 23-ün digər rəqəmləri 9-la 8-dir, yəni digər toplananları 9-la 8-dir. 1-ci 9-u götürüb yuxarıda yazıram, 8-i isə aşağıda yazıram. Əgər bu hal, e, yəni qaydada ödənməsə, yerini dəyişib 8-i yuxarıda, 9-u aşağıda yazıb həll eləyəcəm. Onunsa toplananları 631 idi. 1-ci rəfə götürüb biri burada yazıram, üçü isə sağ tərəfdə yazıram. Əgər bu hal ödənmsə 3-nə 1-in yerini dəyişib yenidən baxacam. Tutaq ki, deyir ki, 22-yə baxırıq. 22-nin içərisində 9 var. Onda digər yerdə qalan ədədlərin cəmi 22-dən 9 çıxanda 13 eləyir. Yəni 13-ün üzərinə 9 gəldikdə 22 alıramsa, qalan blokda 2 ədədin cəmi 13 olmalıdır. Cəmi 13 olması üçün də nə götürə bilərəm? Məsələn, 6 ilə 7 yaza bilərəm. Əgər 6 7 yazsam, Onda 11 üçün 11 bərabərdir 7 + 3. 10 eləyir. Bir də çatışmayan nə var? 1 var. 23-ün də 8-lə 1-in cəmi 9 eləyir. Çatışmayan ədəd 11-dir. Gətirib qarşısına 11 yazıram. Amma biz qayda demişdik ki, bizim ədədlərimiz 1-dən 9-a qədər olmalı idi. 11 iki rəqəmli olduğu üçün bu hal yanlışdır. Demə bu şəkildə baxmağım doğru deyil. Bu zaman yerini dəyişirəm. 7 6 kimi baxıram. Görün bu halda ödəməsə digər əvvəldə yazdıklarımı yerini dəyişəcəm. 11-in qarşısına verilən 6 ilə 3-lü toplayanda 9 eləyir. 2 də gəlsəm alınır deməli 11. 20-nin qarşısına 8 ilə 2 yazılıb, cəmi 10-dur. Bir də 10 gələndə 20 alınır. Yenə ödəmədir. Çünki 10 iki rəqəmli ədəddir. Bayaqçı iki miç rəqəmli ədəd bizə lazım deyil. Onda bu halda silirəm. Biz bayaqlar dedik ki, 613 yazmışıq. Əgər 13 halı ödəməsə 3-lə 1-in yerini dəyişə bilərik. Bu zaman götürürəm 3-ü a-nın yerinə yazıram, 1-i də b-nin sağına yazıram. Onda deyirik ki, 22 nə ilə nəyin cəmidir? 9. E, deməli 6 7 götürsəm bayaqçı kimi. 6-nı ortaya yazıram, 7-ni sağa yazıram. Bu zaman 11-in 7-y ilə 1-i var. Yəni 7 + 1 8 eləyir. Üzərinə 1 də 3 gəlsəm alınacaq 11. 20-nin də 8-lə 3-ü var. 8 üzərinə 3 gələndə 11 eləyir, çatışmır 9-u, bir də üzərinə 9 gələndə bərabər olur 20-yə. Bütün hallar yazandan sonra baxırıq ki, heç bir sətirdə, sütunda təkrar bir rəqəm yoxdur. Deməli heç bir səhvə yol vermədən, deməli sual doğru şəkildə işləmişik. Məndən a + b-ni istəyirdi. Onda deyirik ki, a + b-imiz bərabərdir 3 + 7, doğru cavabımız bərabərdir 10-a. Deməli Kakuro suallarını həll eləyərkən Əsas diqqət eləməli olduğunuz nədir? Verilən ədədlərimiz 1-dən 9-a qədər ədədlərin içərindən götürüb ağ xanalara qeyd eləməliyik. Hər bir blokun cəmi kənarda qeyd olunur. Yəni blokda verilən 3 ədədi toplayanda kənarda olmalıdır. Bloklarda təkrar rəqəmlərdən istifadə eləmək olmaz. 0-dan 2 rəqəmli ədədlərdən istifadə eləmək olmaz. Yəni bu şərtlərə riayət eləməliyik. Və bu şəkildə işləsəsəz doğru cavabı müəyyən eləmiş olacaqsınız. Biz də burada birinci sualda B variantını tapmış olduq. Keçirik növbəti Sapyor məsələlərinin izahına. Sapyor nədir? Sapyor suallarında ümumi şərt verilib bizə. Xanada yazılan ədəd həmin xananın qonşuluğundakı xanalarda yerləşən minaların sayını göstərir. Bu o deməkdir ki, xanada hər hansı bir ədəd yazılarsa, bu ədədin ətrafında özü qədər mina var. Yəni birinci sualda 2 rəqəminə baxıram. 2 yazılması o demək ki, 2-nin ətrafında 2 dənə mina var. Yəni 2-nin ətrafında 2 dənə boş xana olduğu üçün biri sağındadır, biri də aşağısında. Deməli, minanın biri burdadır, baxın, biri də aşağı hissədə. Deməli, hər bir ədədin ətrafında olan minaların sayı onun həm özünə bərabər də ədədin, həm də ətrafındakı boş xanaların sayınınla ölçülür. Məsələn, 7 verilibdi. 7-nin ətrafında 2 dənə minanı qeyd eləmişik. Onda bu üçüncüsü 4-cüsü, 5-incisi, 6-cüsü. Bu da 7-ci mina. Demə 7-nin ətrafındakı minaların sayı ona birləşən ağ xanaların sayına bərabərdir. 7-yə birləşən ağ xanalar da onun yuxarı hissəsi, sağ yuxarı küncü, sağı, sağ aşağı küncü, aşağısı Sol aşağı küncü və soludur. Sırf onun özünə birləşənləri götürdük. Amma 2 olan damanı götürmədik, çünki 2 deməli orada ədəd yazıldığı üçün ədəd yazılan xananı götürməyəcək. Ancaq söhbət boş xanalardan gedir. Vaxt gəlin baxın bu 4 rəqəminə. 4 rəqəminin bir yuxarısı boşdur, sol yuxarı küncü boşdur, sol tərəfi boşdur, sağ tərəfi boşdur. Deməli 4-ün ətrafında 4 dənə mina var. Və sayı da nədir? Elə 4-ün özü qədər ölçülür. Sual şərəsini götürmədik, çünki sual şərəsinin yerində bizdən cavabı istəyir və orada da ədəd olmalıdı. Sual şərəsinin deməli solunda boş xana var, aşağısında boş xana var, bir də sağında boş xana var. Deməli sualın solunda 1 minə var, aşağısında var, bir də sağında var. Cəmi 3 dənə min olacaq, doğru cavabımız olacaq B variantı. Növbəti baxıram ikinci suala. Bu solda isə bizə həm ağ xanalar verilib, həm də qara xanalar verilib. Elə sual ola bilər ki, ağ xanaların da rolu olsun, həm də qara xananın. Elə sual da ola bilər ki, təkcə bizdə qara damaların rolu olsun. Məsələn, 1 bir yazılıb, birin ətrafında bir dənə qara dama var. Yəni ona görə 1 yazılıb. Yəni hər bir ədəd öz ətrafındakı qara damaların sayını göstərir. Məsələn, 3 üç yazılıbsa, 3-ün yuxarısında qara dama var. Solunda qaradama var, bir də sağında qaradama var. Deməli 3-ün ətrafında 3 dənə olduğu üçün 3 üç yazılıb. Eyniylə min ayınla ifadə etsək, 1-in yanında 1 dənə min oldu, yəni qaradama minanın sayını göstərir. 3-ün yanında 3 dənə oldu və ya sağda 4 rəqəmi verib, 4-ün yuxarısında mina var, solunda mina var, sol tərəfində var, sol aşağı küncündə var. 4-ün də 4 dənə minası olmuş oldu. Onda sual şərhisinə baxanda, sualın bir solunda qara dama var, yəni sol tərəfində bir mina var. Bir də sağında qara dama var, demə sağ tərəfində də bir mina var. Cəmi sualın 2 dənə minası olduğu üçün sual işarəsi 2-dir. Yəni doğru cavabımız C variantıdır. Baxırıq başqa bir suala. Deməli 4-cü 6-cı saylı suallarda minanın xanalarını rənglədikdə görünə yazdakı sözü müəyyən edin. On tapmaq bizdən tələb olunur. Yəni eyni ilə bayaqki sualdakı kimi, minalı damaları tapandan sonra bura da rəngləmə apardıqda hər hansı bir söz alınacaq. Biz o sözün nə olduğunu müəyyən eləməliyik. İstəyərkən hardan başlamaq lazımdır? Harada ədəd çox görürsüzsə, həmin hissədən başlamaq daha məqsədə uyğundur. Mən də burada 6-lar olan hissənin çox olduğunu görürəm və həmin hissədən başlayıram. Məsələn, baxın bu yuxarıdakı 6-dan başlamayacam çünki bu 6-nın ətrafında 1 2 3 4 5 6 7 dənə boş dama var amma 6 yazılıbsa 6-nın ətrafında 6 dənə min olmalıdır mən bu minələri hardan seçəcəyimi dəqiq bilmədiyim üçün bu 7 dənənin içərisində hansı 6 dənəni seçəcəyimi dəqiq bilmədiyim üçün seçmirəm hələ ki gəlin burada orta hissələrdən olan 6-lara baxıram burdan dəqiq bilirik bu 6-nın ətrafında sol yuxarısında boş dama var solunda sol aşağısında Sağ yuxarısında boşdama var, sağında bir də sağ aşağısında. Deməli 6-nın ətrafında 6 dənə min oldu. Həmin damaları rəngləyirik. Deməli 6 dənə damanı rəngləmiş oluram. Və sağdakı damaları da rəngləyirik və digər altlara baxacağıq. Aşağıdakı 6-ya baxıram. Məsələn, baxın bu 6-ya baxıram. Bu 6-nın sağ yuxarı küncünü rəngləmişəm artıq. Onda sağ ə, tərəfini rəngləyirəm. Növbəti sağ aşağı tərəfini rəngləyirəm. Növbəti sol tərəfi rənglənibdi. Biri sol öz tərəfini rənglədik, bir də sol aşağı tərəfini rənglədik. Deməli 6 dənə dama rənglənmiş oldu. Vaxt düşürəm bu aşağıdakı 6-ya baxıram. Bu 6-nın ətrafında 6 dənə minə olmalıdır. Sağ tərəfini rənglədim. Bu sağ tərəfi sağında 3 dənə dama birləşibdi. Solunda sol yuxarı küncü birləşib, sol tərəfi və sol aşağı tərəfi birləşib. Gərirəm bu 5 rəqəmininə, 5 rəqəminin artıq 4 dənə minası var ki, baxın yaşılla işarəliyirəm, bu 4 dənə minası var ki, mən bu minaları artıq tapmışam, 5-in minaları. 2 dənə küncə birləşən, 2 dənə də tərəfə birləşən. 5-in 5 beş dənə minası olmalıdı. Bu minalardan 5-incisi 3-ün solunda da və yaxud sağındadır. Mən bunu bilmədiyim üçün hələ ki bu aşağı tərəf, yəni 3-ün ətrafını boş saxlayıram qalır. Gəlírik dəyik haranı bilirsiniz, onları işləyirik. Sağ tərəfə baxıram, məsələn, bu 4 rəqəmlə. 4 rəqəminin ətrafında 1, 2, 3, 4 dənə boş dama var. Deməli, 4-ün ətrafındakı minalar elə bu damalardadır. Onda həmin damaları rəngləyirik. Həmin damaları rəngləyəndən sonra soldakı 4 rəqəmlə baxıram. Bu soldakı 4 rəqəmiçi var. Bu 4 rəqəmlinin 2 dənə yuxarı tərəfində, sol yuxarısında ə, rənglənmiş dama var və 2 dənə də aşağısı, bir də sağ tərəfində var. Demə 4 dənə minası varsa, 3-ün sağındakı budama rəhlənməməlidir, yəni boş qalmalıdır. Onda bayaqçı bu 5 rəqəmi 2 var. Bu 5 rəqəmli minasını tapanda demişdik ki, 4 dənə yaşılla işarələdikləri minalardır. Sağ tərəfinə rəhləyə bilmədiyim üçün 5-inci minasını 2-nin yanında qeyd eləyirəm. 2-nin də artıq sağ tərəfində 2 dənə mina olduğu üçün, demək 2-nin ətrafında 2 dənə mina var artıq. Demə başqa mina ola bilməz. Sol tərəflərini də nöqtələyirəm ki, baxın bu xanalarda mina olmayacaq. Gəlirəm ikinin üzərindəki 3-ə. 3-ün sağ tərəfində 3 dənə mina e, rənglədiyim üçün demə başqa minalar olmayacaq, başqa yerləri nöqtələdim. Yuxarıdakı 3-də də de, eyni qaydada 3 damağı rəngləmişəm. Solunda başqa heç bir də mina olmayacaq. 3-ün yuxarıdakı 3-ündə sağında 3-ünə minaladıq. Demə sol tərəflərdə heç nə olmayacaq. Gəldik yuxarıdakı 5-ə. 5-in ətrafında 5 dənə mina olmalıdı. Birini qeyd eləmişəm. Bu ikincisi, bu üçüncüsü, bu dördüncüsü. Bu beşincisi, demək qeyd elədik. Və eyni də yuxarıdakı ikinin də 2 iki dənə minası tapılmış oldu. Nəhayət gəlirəm 6 rəqəminə. 6 rəqəminin baxın 1 2 3 4 dənə minası artıq qeyd olunubdur. 2 dənə minası qalır. Əgər o 2 minanı mən yuxarıya yazsam, ikisini də yuxarıya yazsam yuxarıda demək T hərfi almış olacam. Yuxarıda T hərfi alınır. Demək birinci hərfimiz artıq müəyyən olunur ki T hərfidir. Onda baxın, birin ətrafında bir dənə minanı qeyd elədimsə, ətrafında başqa bir minalar ola bilməz. Ətrafını sərhədləyirəm. Gəlin burada üçlər çoxdu, üçlərə baxıram. Sağ tərəfdə baxın, bu altını qırmızıladığım 3 var ki, bu üçün sağında bir damaq qeyd olunubdu. Demək, 2 dənə minası qalır. Bu ikincisi, bu da üçüncüsü qeyd elədim. Və yoxdur yuxarıdakı. Baxın, bu işarəli üçə baxıram. Bu üçün sağında bir dama qeyd olunur, bu ikincisi, bu da üçüncüsü qeyd edirəm. Amma yuxarıda birinci verilən üçün 2 dənə minasını qeyd eləmişəm, üçüncü hardadır onu bilmirəm. Onu hələçi qeyd edə bilməyəcəm. Dəyiq bilmədiyim üçün onu saxlayırıq. Gəlin, deməli, baxın, burada ortada verilən 62 var. Ortadakı 6-ya baxıram. Baxın, 4 5 6 6 yazılan hissədə. 5-in altında verilən 6-ya baxıram. Bu altın ətrafında 6 dən min olmalıdır. Onsuz da altın ətrafında 6 dən boş xana var. Bu boş xanalardan sol küncdəki rəngləyib, sol tərəfdə digər ikisini də rəngləyirəm, olur 3 dənə. Sağ tərəfdə 3 dənə də rəngləyirəm, olur cəmi 6 dənə. Deməli 6 yazılıbsa 6 dən minanı tapmış oldum. Gəlin bu bayaqcı 1-in yanında 1-dən də bir verib. Həmin 1-ə baxıram. 1-in sağ küncündə 1 dənə minanı rənglədim. Yəni 1 dənəsi var artıq. Deməli ətrafında başqa minalar ola bilməz. Deməc digər tərəfləri götürüb nöqtələyirik. Bu zaman, deməli üçündə, sağında 3 üç dənə minamız yaranıbsa, digər tərəflərində minalar olmayacaq. İkinci hərfinimizin də u hərfi olduğunu müəyyən elədik. Gəlib üçüncü hərfiə axtarırıq. Üçüncü hərfiə axtarmaq üçün baxıram burada aşağıya baxıram. 3 rəqəmi, baxın, axırıncı sətirdə 3 rəqəmə baxıram. Bu 3 rəqəmin solunda 2-nin üzərində bir dənə minası var artıq. Deməli digər 2 dənə minası sağ tərəfdədir. Sağ tərəfdə bu 2 dənə minasını da qeyd edirəm. Sonra 2 rəqəmi gəlir. Bu 2 rəqəminin 2 minasını yazmışamsa, deməli sağında minalar olmayacaq nöqtələdi. 3 rəqəminin ətrafında 3 dənə min olmalıdır. 3 dənə boş xanası var. 3 dənə boş xanaları götürüb minalayırıq. 5-in ətrafında 5 dənə min olmalıdır. Birini minalamışam. Bu ikincisi, bu üçüncüsü, bu dördüncüsü və aşağıda birini də minalamışıq. 5 dənə var artıq. Vaxt 6 rəqəminə baxın. 6-nın ətrafında 6 dənə min olmalıdır. 4-ün qeyd eləmişik. Yuxarıda ikidən də boşluğu var. Bu 5-incisi, bu da 6-ncısı qeyd eləyirik. 5-in ətrafında 5 dənə mina olmalıdı və bu minalardan ikisini qeyd eləmişəm. Digərlərinsə harda olduğunu hələ ki qeyd edə bilmirəm. Amma sağdakı 3-ə baxın, bu ox işarəsi qoyduğum 3-ə baxın. Bu üçün ətrafını 3 üç dənə mina qeyd eləmişəm. Deməli üzərində mina olmayacaq. Digər 3-ün isə ətrafında 3 dənə mina olmalıdı. Artıq sol küncündə birini qeyd eləmişəm. Deməli digər ikisi də yuxarısındadır. Digərkisini də yuxarısında qeyd elədim. Onda bu 5-ə baxın, üçüncü solundakı 5. Beş. 5-in ətrafında 1, 2, 3, 4 dənə minanı qeyd eləmişəmsə, biri də olmalıdı. Bunu da onun sol tərəfinə qeyd elədim. Qeyd eləyəndən sonra deməli sağdakı 5-ə baxıram. Baxın, 2 dənə 5 yanaşıdı. Deməli 5-ci sətirdəki 5-dən söhbət gedir. Bunun üçlə minası var, bu dördüncüsü, bu da beşincisi qeyd elədik. Bu biri 5-in də, deməli baxın, solundakı 5-in də ee bunu başqa rənglə göstərim sizə. 1 yaşılla göstərim 2 3 4 dənə minasını qeyd eləmişəm. 5-inci yoxdur. O 5-incini də əgər küncə atsək, hər hansısa bir hərfin sol qolu müəyyən olmuş olur. Onda yuxarıda bu 2 dənə boşluq var ki, buralarda mina olmamalıdır. Çünki bu vəşlərin hər ikisinin minaları tapılmış oldu. Gəlirəm yuxarıdakı 5-in üzərindəki 3-ə. 3-ün ikidən minasını yazmışam. 3-cü çatmır. 3-cü çatmırsa burada qeyd elədim. Növbəti baxıram bu yuxarıdakı 5-ə. 5-in içində minasını yazmışam. Bu 3-cü minası, bu 4-cü minası, bu da 5-ci minası. Hamsını müəyyən elədik. Sağdakı 5-in də 2 dənə minasını yazmışam. Bu 3-cü, bu 4-cü, bu da 5-ci minası. Bütün hərfləri qeyd eləyəndən sonra burada tur sözünü almış olduq. Deməli, birinci hərfi T, ikinci hərfi U, üçüncü isə R hərfi imiş. Tur sözünü müəyyən elədiksə, deməli doğru cavabımız tur olmalı imiş. Deməli baxırıq 6-cı suala. 6-cı sualda isə 5-ci sualı işləyəndə gördük ki, biraz ə, sual daha uzun şəkildə həll oldu. Əslində bu ə, qaydası belədir. Sualı həll edib ə, bitirincə ə, müəyyən qədər vaxt itir. Amma qısa yol kimi sizə onu deyə bilərəm ki, daha qısa şəkildə işləmək istəyirsinizsə, bura da baxıb təxmin eləmək olar. Təxmin eləyə bilərsəsiniz ki, bu boş xanaları təqib edəsiz, yəni izləsəsiz, hansı hərflər yarana bilər. Məsələn, 6-cı sualda Baxanda görürəm ki, birinci sətirdə 4 dənə boş xana ardıcıldır. Ardınca birinci sütunda, deməli 6 dənə boş xana gəlir. Sağ tərəfə gedirəm, baxın 4 dənə boş xana yenə var. Üzü aşağı gedirəm, 6 dənə boş xana yenə var. Üzü sola gedəndə 4 dənə boş xana yenə var. Demə birinci hərfim S hərfi çıxır. Sonra ikinci sütuna baxıram, daha doğrusu ikinci hərfi axtarmağa çalışıram. Diqqətlə baxırsaz görərsiz ki, 4-ün sağındakı damadan başlayaraq üzü aşağıya bütün damalar boşdur. Demə bu hansısa hərfin sol qolunu əmələ gətirdi. Aşağıda içində ağ hissə var. Deməli birləşdirdim və sağ tərəfdə də bütün damarlar boş olduğu üçün birləşdirəndə bu hərfi yaranmış olur. Əslində o hərfi fikirləşə bilməzsiniz nəyə görə? Çünki biz üçün əgər sol tərəflərini xəttlədiksə, deməli yuxarı aşağılarını min ola bilməz. Əlbəttə bu bir üçündə yuxarı aşağılarına min ola bilməz. Çünki artıq bu minaları sol tərəflərdə qeyd eləmişik, solda və sağda qeyd eləmişik. Ona görə yuxarı aşağısı bir boş qalmalıdı buna görə. Deməli ikinci hərfin o olduğunu tapdıq. Üçüncü hərfi axtarırıq. Deməli yuxarıda yerə 4 dənə boş xana var. İzləyirəm. Düşürəm aşağıya 6 dənə boş xana izləyirəm. Sağa gəlirəm 4 dənə boş xana, aşağıda 6 dənə boş xana, solda 4 dənə deməli boş xanamız var. Hamısını izləyəndə yerindən S hərfi çıxmış olacaq. Amma tam dəqiqliyi ilə, yəni heç bir səfi yol vermədən işləmək istəyirsinizsə, ən yaxşısı qaydalı şəkildə işləməkdir. Deməli, 6-cı sualında cavabı sus sözü imiş. Bu da belə. Dərsimiz bu qədər. Hər birinizə imtahanda uğurlar arzu edirəm. İnşallah gözəl nəticələr əldə edəcəksiniz.